Salam. Elə gördüyünüz kimi biz hazırda Şəhidlər Xiyabanındayıq və hazırda elə az əvvəl Sus Uşaq kəndində böyüyən şəhidimiz Səbuhi Əhmədovla vida mərasimi keçirildi. O uğrunda can verdiyi müqəddəs torpağa tapşırıldı. Hazırda yanımda uşaq evində onu ana əvəzi olan və tərbiyəçisi Məlahət ana yanımdadır. Məlahət ana, başımız sağ olsun. Bilirik ki, şəhidimizi siz tərbiyələmişsiniz, siz böyütmüşsünüz və şəhidimiz xatirələrdə yaşasın. Onun barəsində nə deyə bilərsiniz? Özünüzü təqdim edin, adınız və soyadınız. Qazıyıb Məlahət. Bilmem, çox mehriban, çox güləriz uşaq idi. Çox, çox. Onun şəkillərini də gətirmişəm. Yedi yadigar salıq ki, necə gülümsəyirdi hər dəfə, hər dəfə. Necə mehriban uşaq idi. Hər dəfə deyəcəm o kəlmələri. Bu qədər, bu qədər. Vətən sağ olsun deyirik və gün ərzində Şəhidlər Xiyabanında digər şəhidlərimizin də dəfni olacaq. Bu barədə də biz ATV Xəbər olaraq çalışacağıq ki, məlumatları diqqətinizə çatıraq. Bizim hələlik təqdim edəcəklərimiz bunlar idi. Bu məqamda istəyərdim ki, Məmməd Bağır həmin görüntüləri şərhsiz təqdim eləsin. Bizim təqdim edəcəklərimiz bunlar idi.